Salam, hər vaxtınız xeyir olsun. Bəli, bildiyimiz kimi bugün səhər saatlarından etibarən Milli Məclisdə növbədən kənar seçki prosesinə start verilib və bu saatlar olmasına baxmayaraq məhz hələ də vətəndaşların çox fəal şəkildə seçki prosesində iştirak etdiyini görə bilirik. Eyni zamanda biz hal-hazırda məhz 112 saylı seçki dairəsində 35 saylı seçki məntəqəsindəyik. Burada da vətəndaşların gördüyünüz kimi fəallığını müşahidə edirik və burada məhz bu məntəqədə 15 nəfər müşahidəçi gün ərzində seçki prosesini izləyirlər. Eyni zamanda burada kameralar var ki, məhz bu kameralar vasitəsilə də gün ərzində seçki prosesi davam edir, izlənilir. Həmçinin məntəqədə 8 ədəd kabinə var. Burada məhz vətəndaşlar rahat şəkildə gəlib öz istədikləri namizədə səs verə bilirlər. Daşınan və daşınmaz qutular var. Bu qutular vasitəsilə məhz müraciət olunduğu halda vətəndaşlara evlərdə məhz səs vermə prosesində köməklik edilir. Eyni zamanda burada məhz səs verən vətəndaşlar isə daşınmaz qutu vasitəsilə səs vermə hüququndan istifadə edirlər. Həmçinin seçki məntəqəsində giriş və çıxışlar müəyyən olunub. Gördüyünüz bu qapıdan vətəndaşlar girərək səs vermə hüququndan istifadə edirlər və digər qapıdan isə seçki məntəqəsini tərk edirlər. Məhz bu seçki məntəqəsində 111 saylı seçki məntəqəsində 35 saylı dairəsinin 35 saylı seçki məntəqəsinin məhz 950 nəfər seçicisi var ki, onlardan 10 nəfəri yaşı 80-dən yuxarı olan ağıllardır, 2 nəfər isə yaşı 18 yaşını bitirmiş gənclərdir. Hal-hazırda isə burada qoca, yaşlı, cavan demədən hər kəs seçki prosesində fəal şəkildə iştirak edirlər və gün ərzində seçki prosesi davam edəcək və gün ərzində də biz burada yəqin ki, vətəndaşlarımızı fəal şəkildə seçki məntəqəsində iştirak etdiyini görə biləcəyik. Hələlik isə söz sizdədir.